Salam əleyküm. Deməli, son zamanlar Formula Vitor, yəni ümumiyyətlə Formula olmasın, digər şinlər olsun, ki yəni paylaşımları görürəm. Bunlar yəni qəti qadağandır, olmaz. Suallar olur ki, qardaş, cərimə oluna bilərik biz. Yəni Formula icazə var. Formula olmasın, digər təkər olsun. Misal üçün 235 Bridgestone təkəri olsun. Yəni sizi dövlət yol polisi inspektoru saxladığı zaman ki, misal üçün sizin 175-70 R13 olmalı, siz başqa təkər vurmuşsunuz. Əslində siz misal üçün R13-dürsə, fabrika sizə 14-ə, 15-ə də icazə verir, yəni istehsalçı zavod. Sadəcə olaraq, yəni siz qanunla mübahisə apara bilərsiniz. İndi başa düşürəm, bizim ölkədə tam olaraq yəni axıra kimi belə deyək də heç kəs yəni dirəşmək istəmir. Ümumiyyətlə, inzibati xətalar məcəlləsinin 342.2.3-cü maddəsində deyilir. Nəqliyyat vasitəsinin tam kütləsinin və ya bu kütlənin oxlar üzrə paylanmasının ağırlıq mərkəzinin təkər bazasının və təkər düsturunun pozulmasına, yaxud tormuz və sükan dairət mislinin əvəz olunmasına səbəb olan dəyişikliklər edilməsinə. Yəni, dövlət yol polisi inspektoru əvvəlcə təkərin 16-lıq və yaxud 17-lik olmasını məhz 342.3-ə uyğun gəldiyini təsdiqləməlidir. Yəni, sizi belə deyək də, DP işçisi saxlayıb deyir ki, sənin diskin 13-lük olmalıdır, sən vurmuşsan misal üçün 17-lik, cərimə olmuşsan gedirik cərimə meydançasına. Burada stop eləmək lazımdır. Yəni ümumiyyətlə 16-lıq, 17-lik söhbəti şinlərdə deyil, disklərdə olur. Və disklərə görə cərimə ümumiyyətlə inzibati xətalar məcəlləsində nəzərdə tutulmuyor. Burada cərimə təkər bazasının pozulmasına görədir. Siz təkər bazasında da yəni 40% dəyişiklik eləyə bilərsiniz. Misal üçün, burada məndə kalkulyator var. 175 175 70 R13 deyil. 175-in misal üçün mən təkərin N nisbətini hesablayıram da. Onun 40% eləyir bizdə 70. Üstünə də 175 gəlirəm, eləyir 245. Yəni siz 245 50 və yaxud da 55 R13 də qoya bilərsiniz, R15 də qoya bilərsiniz. İndi bu sizin belə deyək də seçiminizdən asılıdır. Deməli, qaydaq 16-lıq və ya 17-lik məsələsində hər bir istehsalçı öz avtomobili üçün müəyyən ölçülər təklif edir və edə bilər. Yəni zavodda misal üçün 175 50 R13 çıxan avtomobilə istehsalçı 185 65 misal üçün R14 də təklif edə bilər. İcazə verir yəni buna. Biraz yəni artığına da icazə verir. Dövlət yol polisi inspektoru 342.2 maddəsi ilə 150 manat cərimə yazması doğru deyil. Yəni maddəçi normativ tələblər həmçinin istehsalçının normativi deməkdir. Yəni şinlərlə əlaqədar hər hansı bir istehsalçının normativindən sonra ölkənin normativi olmur. Viyana konvensiyasında da ki, yəni burada təhlükəsizlikdən söhbət gedir. Ümumiyyətlə təkərin ölçüsündən belə danışılmır. Avtomobilin təkərləri və onun qoşqularının təkər pneumatik işləri təchiz edilməsi, bu şinlər təhlükəsizlik idarə etməni təmin etməli və onu yerlə təması hətta yağış zamanı belə kəsilməli deyil. Bu, belə deyək də, Azərbaycanın tərəfdaş çıxdığı və icrası məcburi olan yol hərəkəti haqqında Viyana konvensiyasının 3-cü fəslinin əlavələr bölməsində şinlər haqqında deyilir. Yəni, ümumiyyətlə, burada təkərin ölçüsündən belə söhbət aparılmır. Yəni, istədiyiniz ölçünü qoya bilərsiniz. Əlavə sualınız olsa şərh bölməsində qeyd edə bilərsiniz.